Hər kəsə salam. Bu gün sizlerle tam fərqli, gözəl görünüşlü, möhtəşəm dadlı başamel soslu toyuq hazırlayacağam. 4 ədəd kartof götürmüşəm, qabığını soyub halqa-halqa doğrayıram. Nə çox qalın olmalıdır, nə də nazik olmalıdır. Halqa-halqa doğrayıb bir qaba yığıram. Üzərinə duz və iyot vurub qarışdırıram. sobaya gedəcək hər hansı bir qab götürürük və qarışdırdığımız yaxşı-yaxşı duzunu istiotunu vurduğumuz kartofları sobaya gedəcək qabın içərinə düzürük. 200 dərəcəlik sobada kartoflar bir az yumşalıb, yəni bişməyə doğru gedir, tam bişmir, üzəri qızarmaq istəyəndə götürürük. 200 dərəcəlik sobada 15-20 dəqiqə saxlayırıq. O sobada bişməyində olsun, biz 2 ədəd soğanı kub şəklində xırda-xırda doğrayırıq. 4 ədəd ə, sarımsağı da xırda-xırda doğrayırıq. Tavamızı qazın üzərinə qoyub isidirik və 3-4 xörək qaşığı duru yağ əlavə edirik. Soğanları əlavə edib qovurmağa başlayırıq. Çox qovurmaq lazım deyil, rəngini döndərəndən sonra sarımsağı da əlavə edib yenə qızarmağa davam edirik. Soğanlarımız ə, qızarmağa doğru gedən vaxt bir ədəd filə götürmüşəm, quşbaşı doğrayıram yuyub suyun çəkdikdən sonra əlavə edirəm soğanların üzərinə. 2 ədəd də bibər götürmüşəm, bir qırmızı, bir yaşıl bibər. Ət rəngini dəyişəndən sonra bibərləri də əlavə edirəm ətin üzərinə. Bir xörək qaşığı da tomat pastası əlavə edirəm yeməyimizin üzərinə. Artıq demək olar ki, hazırdır. Duzunu, istiotunu da əlavə edib qapağını bağlayacağam ki, biraz öz suyunda vamodda bişsin. Artıq burada duzunu, istiotunu vururam və qapağını bağlayıb biraz öz suyunda bişməyini gözləyəcəm. Təxminən 5-10 dəqiqə, çox vaxt aparmır. Biz də o zaman keçəyəm parşa mesozunu hazırlamağa. 50 qram kərə yağını qoyuram qazana, çox böyük olmayan bir qazana. Dağ olur. Dağ olandan sonra 2 xörək qaşığı un əlavə edirəm və əlimi dayandırmadan qarışdırıram. Unun ilk qoxusu çıxdıqdan sonra 3 stəkan un e, süd əlavə edirik. Videoda da görürsünüz ki, südü aram-aram əlavə edirəm və əlimi dayandırmadan çırpıcı vasitəsi ilə qarışdırıram, yoxsa un topa-topa qalar. Sosumuz çox vaxt aparmır, təxminən 5-6 dəqiqəyə sosumuz hazır olur və üzərinə yarım çay qaşığı duz, yarım çay qaşığı iyot əlavə edib qaynayana qədər əlimizi dayandırmırıq. Artıq görürsünüz, hər tərəfdən pıqıldayıb qaynamağa başlayanda qazımızı söndürürük. Kartoflar bişibdir, hazırdır. Görürsünüz, üzərinə ətli hazırladığım içliyi əlavə edirəm, hər tərəfinə yayıram. və hazırladığım baş mehsulsunu da isti-isti əlavə edirəm ətin üzərinə. Bir spatula vasitəsilə yaxşı-yaxşı hər tərəfinə yayırıq. və 150 qram Holland pendirini sürkəsdən keçirmişdim. Onu da əlavə edirəm üzərinə. Holland pendirini də səbitikdən sonra öncədən isidilmiş sobada 200 dərəcədə 600 rejimdə üzəri qızarana qədər təxminən 15-20 dəqiqə qızarmağa qoyuruq. Artıq mənim paşamel soslu yeməyim hazırdır. Görünüşü görürsünüz, necə gözəldir. Dadı isə xanımlar, möhtəşəmdir. Nə julien kimi julendi, nə toyuq qızartmasıdır, nə börəkdir. Tam fərqli bir yeməkdir. İnanın mənə, Türklər demişkən, asıllıq yaradacaq sizdə, e, bağımlılıq yaradacaq Türklər demiş. Yəni 7 içə yeyəcəksiniz. Bir dəfə hazırlamağınız yetərlidir. Çox ağızda əriyən bir dad, çox möhtəşəm bir dadı var. Mütləq hazırlayın. Özünüzü, yaxınlarınızı bu yeməkdən məhrum etməyin. Əgər yeməyimi, kanalımı bəyəndinizsə, kanalıma abunə olmağı, like etməyi, dostlarınızla paylaşmağı unutmayın. Hələlik.